Yaman gün de senin, hoş gün de senin. Hayat ağacıyam, könlün de senin. Onu atmaq olmaz, qurutmaq olmaz. Daha bacarmarsan, özünü yorma. Bir bahar ömrünü unutmaq olmaz. Sevdiğin ağaca baltanı vurma. Nahaqdan könlünü ağrıtma belə. Köhnə xatirəni ağlatma belə. Ömür ehtiyacı, gün ehtiyacı. Mən sənin könlündə həyat ağacı. Özün də bilmədən ürək qanınla, bütün vücudunla, bütün canınla onu ömrün boyu yaşadacaqsan. Unutmaq malsan, atmaq malsan. Bilirəm, özünə tutur qəzəbin. Unutmaq olsa nə var ki? Haqdır. Bütün hicranların nədir səbəbi? Elə unutmağı bacarmamaqdır. Bu ağacı kəssən, bir də bitəcək. Sonra ən göynəkli yerdə bitəcək. Ümidli günündə yarpaqlayacaq, təzə pöhrəsində gül qucaq-qucaq. Sən də baharlanıb yazlanacaqsan. Ümid ağışında nazlanacaqsan. Bu sənə qanaddır, qırma özünü. Unutmaq üstündə yorma özünü. Mən sənin könlündə həyat ağaca, xatirəsi şirin, indisi acı. Hicranlı günlərdə əzabındı o, sapsarı yarpaqlı kitabındı o. Hərdən bu ağaca payız dolacaq, şirin xatirələr xəzəl olacaq. Səni ağladacaq payızları ilə, səni üşüdəcək sal buzları ilə, bir də sızım-sızım göynəyəcəksən. Sonra bu qışa da öyrənəcəksən. Daha bu ağacın nəyini bölüm? O sənin könlündə budaq-budaqdır. Unutmaq olsa nə var ki, gülüm, dərd də unutmağı bacarmamaqdır. Bacarmayacaqsan, bacarmayacaqsan, yorma özünü. Bu ağac özünsən, qırma özünü. Bu ağac özünsən, qırma özünü.